növbəti bağlantımız. Xatırlayırsınızsa, elə ötən həftə geniş şəkildə danışdığımız, tez-tez xəbərləri çatdırdığımız İslam həmrəyliyi oyunlarından vətənə medalla qayıdan daha bir idmançımızdır. Beləliklə, Uşusanda idman növü üzrə 6 qat Avropa çempionu, Dünya Kubokunun mükafatçısı və İslam oyunlarının 3 qat mükafatçısı, son İslam oyunlarında isə bürünc medalın sahibi Elçin Eminov bizimlə bağlantıdadır. Sabahınız xeyir olsun Elçin bəy. Sabahınız xeyir olsun. Mən də sizə və tamaşaçıları salamlayıram. Təbrik edirik sizi qazandığınız növbəti uğur münasibəti ilə. Çox sağ olun. Minnətdaram. Elçin bəy, bu idman növündə ümumiyyətlə Azərbaycanda populyarlıq səviyyəsi barədə istəyirəm qısa məlumat verərdiniz. Uşusanda maraq hansı səviyyədədir? Sizin kimi titullu idmançılar əlbəttə ki, bu öz idman növünün təbliğatı ilə xüsusi məşğul olur. Biz bilirik. Maraq hansı səviyyədədir və hazırda hansı bölgələrdə ümumiyyətlə bu idman növü Uşusanda inkişaf etməkdədir? Onu qeyd edeyim ki, mən çox düzgün qeyd edərək ki, mən bu yarışda 3-cü dəfə ki, İslam oyunlarında iştirak edirdim. İlk dəfə 2013-cü ildə İndoneziyanın Palembang şəhərində bürünc medal qazanmışdım və bildiyiniz kimi 2017-ci ildə isə İslam həmrəyliyi oyunları Bakıda keçirilmişdi və mən həmən yarışda da gümüş medal qazanmışdım və Bakıda keçirilən İslam oyunlarından sonra isə bu idman növünə maraq daha da artmışdı. Yəni bizim bölgələrimizdə də bu idman növünə maraq var. Yəni biz elə İslam oyunlarından qayıtdıqdan sonra da bizim Gəncə Olimpiya İdman kompleksində də şəhidlərimizin xatirəsinə turnir keçirildi bu yaxınlarda. Yəni bu idman növünə tək bizim şəhərdə, Bakı şəhərində yox, bütün bölgələrdə maraq var. Yəni qeyd edərdim ki, İslam oyunlarından sonra isə Bakıda keçirilən İslam oyunlarından sonra isə maraq daha da artıb və bizim gənc idmançılarımız da bu idman növünə maraq göstərirlər. Yəni bu döyüş növü olduğuna görə, burada əl-ayaq zərbələri, güləş fəndlərindən istifadə olunduğuna görə, yəni bizim gənc idmançılarımız bu idman növünə marağı artırıb. Biz döyüşən xalq olduğuna görə, yəni bu idman növü deyərdim ki, Azərbaycanda daha geniş yayılmışdı, populyarlıq qazanmışdı. İnanıram ki, 2026-cı ildə də bu idman növü gənclərin Olimpiya oyunlarına daxil olunub və Braziliyada keçirilən, bu yaxınlarda Braziliyada Dünya Kongresi keçirildi və 2032-ci ildə də bu idman növünün Olimpiya idman növünə proqramına daxil olması artıq bəli, danışıqlar gedir. İnanıram ki, bu idman növü gələcəkdə Olimpiya oyunlarının proqramına daxil olunacaq inşallah. Çox təşəkkürlər Elçin bəy. Bir daha təbrik edirik sizi. İslam oyunlarından növbəti medalla vətənə qayıtmağımız münasibəti ilə təşəkkürümüzü bildiririk. Sağ olun. Çox sağ olun. Sağ olun, sağ olun. Əziz tamaşaçılar, bizimlə bağlantıda Elçin Eminov idi. O 6-cı İslam həmrəyliyi oyunlarından vətənə bürünc medalla qayıdı. Bu artıq 3-cü medalını qazanıb.